İsveçrəli cütlük iki övladı ilə birgə Asiyanı görmə arzusuyla dünya turuna çıxıblar. Öz ölkələrindən başlanan səyahəti artıq 10 aydan çoxdur ki, velosipedləri ilə davam etdirirlər. Onların ölkəmizdən keçən marşrutlarının növbəti dayanacaqları isə Lənkəran şəhəri olub. 3 gündür Lənkəranda olan Beçet ailəsi Lənkəranın mərkəzi məkanları və tarixi abidələri, milli adət-ənənələri ilə tanış olmaq imkanı qazanıblar. Ər şənliklərimizi xüsusi bəyəndiklərini deyən əcnəbi turistlər Azərbaycanda səyahətləri zamanı nadir halda oteldə qaldıqlarını, buradakı insanların onları yemək yeməyə, hətta evlərində qalmağa dəvət etdiklərini dedilər. They are so friendly and so generous. Azərbaycanda gəzdiyimiz müddətdə digər ölkələrdə görülməyən bir xüsusiyyət gördüm. İnsanlarınız çox səmimi və çox dürüstdülər. Mən düşünürəm ki, sizin qonaqpərvərliyiniz nömrə birdir. Biz ailəlicə səyahət edirik. Biz səfərimizə Gürcüstandan başladıq və daha sonra sərhədi velosipedlərimizlə keçərək Azərbaycana gəldik. Here in Azerbaijan, I was not afraid. Biz burada böyük təcrübə qazandıq və özümüzü çox güvəndə hiss edirik. Biz buranı tərk etmək istəmirik, amma bizim səyahətimiz davam etməlidir. Azərbaycana yenə gəlməyi düşünürük. Onların velosipedlə səyahət etmək məqsədi ekologiyanı qorumağa diqqət çəkməkdir. Hər 5 ildən bir uşaqları ilə birgə səyahət etməyə qərarı alan ailənin ən kiçik üzvünün 7 yaşı var. Səyahət zamanı yorulsa da Lənkəranın yeməkləri və təbiəti ona hər şeyi unutdurur. Hər gün 85 kilometr yol getdikdən sonra mən gecələr çox yoruluram. Amma bura çox xoşuma gəlir. Burada bişirilən düyü toyuğun dadını çox bəyəndim. Buradakı dənizi xoşladım. Azərbaycanda olmaqdan məmnunam. İsveçli ailə Azərbaycandan sonra İran və Dubaya gəzmək niyyətindədir. Velosəyyahlar gəzintilərini Şri-Lanka və Hindistanda yekunlaşdıracaq. Aygün Əliyeva, Elviz Nəsirli, Lənkəran.